bu cazino sistemi ilə qurulub ki, psixologiyada belə bir şey var da, udmağım az qalıb. Və o mexanizm işləsin. Orda xüsusi hansısa rənglərin, işarələrin, rəqəmlərin bir-biri ilə bir, bir yana-yana düzülüşü də. Onu elə qururlar ki, sən hər cəhddən sonra beynində bu fikir yaransın ki, indi alınmada, indi alınacaq, indi alınacaq. Bir 100 dollar verim, uduzdum eybi yoxdur, bundan sonra alınacaq. Bax o İndi alınacaq düşüncəsi səni vaadələr edir ki, sən başlasasan oynamğa. Economist jurnalında bir məqalə qarşıma çıxdı. Hələ 2011-ci ildə bütün dünyada qumar sahəsində 350 milyard dollar pul uduzulub. Bu silah alver, narkotik vasitələrin alverilməsindən bu heç də geri qalmır. Burada sən bir bir dəfə oynayım, sonra ə bitirəm belə olmur. Ludomania necə yaranır? Yəni hamsa elə bir dəfədən yaranır və bir çox adamlar sonradan, yəni yenidən dönüş edirlər və oradan ümumiyyətlə çıxmaqları mümkün olmur.